وقد نزلت آيات تتلى ويتعبد بها في فضائل الصحابة عامة وأولى الداخلين في ضمنها الشيخان أبو بكر وعمر رضي الله عنهما. Yani Allah'ın kitabında sahabelerin fazilet hakkında sayısız hesapsız ayetler gelir. Bunların da içinde Abu Bakr ve Ömer radıyallahu anhuma var. Allah Teala Kur'an-ı Kerim'de buyuruyor ki: "Vellezina amenu ve hacer ve cahadu fi sabilillah vellezina avu ve nasaru ulaihe humul mu'minun hakka lehum mağfiretun ve rizqun kerim." O kişiler ki iman getirdiler, hicret ettiler ve Allah yolunda cihad ettiler ve hemçinin o kişilere ikinci kısım insanlarsa onlara sığınacak verdiler, onlara yardım ettiler. Ulaike humul mu'minun hakka. Onlar diye hakki müminlerdi. Lehum mağfiratun, onlar için bağışlanma ve rizkun kerim. Ve deyir, Allah tarafından ruzi var. Hemçin Allah tarafından Kur'an-ı Kerim'de sahabelerin fezleti hakkında buyuruyor ki: Lekad radiyallahu anil mu'minine iz yubayyuhuneke tahta şecerati. Artık Allah Teala ağac altında sana beyyet edendir ve o beyyet ettikleri zamandır müminlerden razı kaldı. Fe'alime ma fi kulubihim. Allah Teala onların kalbinde olanı bildi. Fe enzele sekinete aleyhim ve esabahum fethan garibe. Ve onların üzerine de sükunet indirdi ve onları deyir, yakındır, yakında olan bir fethle müjdeledi. Ve mağanime kesireten te'huzunaha el-ayem. Ve hemşinin deyir, çokluk götüreceğiniz ganimetlerle de müjdeledi. Hemşinin başka yeri Allah Teala buyurur ki: Muhammeden Resulullah vellezine ma'ahu eşidda'u alel kuffar ruhama'u beynahum. Muhammed Allah'ın Resuludur. Onunla olanlar kafirlere karşı şiddetli, öz aralarında ise birbirine rahimlidir. Tarahum rukkan sujudan yabtaguna fadlan min Allahi ve radvana. Onları deyir rükû edip secde edilen görersen, Allah Teala'nın rızasını, Allah Teala'nın fazletini aktaran görersen. Simahum fi vucuhihim min eseri sujud. Onların deyir secde yerlerinden deyir onları tanıyarsan deyir. Ve zâlike meselhum fi Tevrat. Onların Tevrat'ta olan meseledir. Ve meselhum fil İncil. El ayet. Hemşinin İncil'de olan meseledir. Hemşinin Allah Teala bizi parçalanmaktan çekindirerek Kur'an-ı Kerim'de buyurur ki: "Ve'tasimu bihablillah cemian ve la teferraqu." Allah'ın ipinden birlikte möhkem yapışın ve parçalanmaktan çekinin. Başka ayet Allah'a buyurur ki: "İnnellezine ferraqu dinahum ve kanu şi'a lesne minhum fi şey. İnnemâ emruhum ila Allah thumma yunabbihum bima kanu yef'alun." Allah Teala Kur'an-ı Kerim'de buyurur ki: "O kesler ki dinlerini parçalayırlar, dinlerini firkelere bölünürler, şeriklere bölünürler. Yani taraftarlara bölünürler. Ey Resulüm, olana senin işin yoktu. Onlar inşallah'a kalır. Allah da onların ne iş tuttuklarını bildirecekti." Bu Enam suresinin 159. ayeti. Başka ayet Allah'a buyuruyor ki: "Kuntum hayra ummeten uhricet linnâsi te'muruna bil ma'ruh ve tenhavna anil munkari ve tu'minuna billah." Siz insanlar içerisinden çıkartılmış hayırlı ümmetsiniz. Yani hayırımız haradadır bizim? İnsanlara da yakşı şeyler emredirsiniz. Pis şeylerden çekindirirsiniz. Ve özünüz de Allah'a iman getirirsiniz. Hemsinin başka ayette Allah Teala parçalanmaktan çekindiriyor ve buyuruyor ki: "Munibine ileyhi vettequhu ve aqimus salate ve la tekunu minel müşrikin." Allah'a tövbe ederek ona dönün. Allah'tan korkun. Namaz kılın ve müşriklerden de olmayın. Kimdi müşrikler? Kimdi müşrikler? Bu bir sayede şerh edilir. "Minellezine ferraqu dinahum ve kanu şia." O kestiler ki dinlerini parçalanıp şeriklere bölündüler. Allah Teala ne adlandırdıları? Dini parçalayanları müşrik adlandırdı. "Kullu hizmin bime yedihim ferihun." Rum suresinin 32. ayet. 32. ayetleri. Yani açık aydın dinimiz parçalanmaktan, firkelere bölünmekten bizi çekindirir. İnşallah bu kitapçada deyir ki Peygamber sallallahu aleyhi ve sellem'in hemsinin İmamları, Peygamber Selam'ın neslinden olan insanların sahabelerin fezleti hakkında olan bir neçə hadisini okuyaq. Yani çünkü sahabelerin fezletini bilmek, onların dərəcəsini bilmek her bir müsəlmanın üzerine vacibdir. Çünkü bizi dini bize, hak dini bize çatdıran insanlar o insanlardır. Sələfilər həmişə öz evlatlarına Kur'an öğrettikleri kimi evlatlarına Kur'an'ı, namazı necə öğretirlermişse sahabelerin xüsusun da Raşidi xalifelerin hayatını necə öğretirlermiş. Peygamber sallallahu aleyhi ve sellem hadiste buyurur ki, Tirmizin rivayet edildiği
Tirmizi, İbn Mace ve İmam Ahmed Müsned rivayet eder. Sahih de buyuruyor ki: "İktadu billezine min ba'di Ebu Bekir ve Umar." Menden sonra da iki nəfərin yoluna gedin deyir. Ebu Bekir ve Ömer'in yoluna gidin. Ve qala Resulullah sallallahu aleyhi ve sellem: "Ebu Bekir fil cenne ve Umar fil cenne ve Osman fil cenne ve Ali fil cenne ve Talha fil cenne ve Zübeyr fil cenne ve Abdurrahman ibn Avf fil cenne ve Sa'id ibn Ebu Vakkas fil cenne ve Sa'id ibn Zeyd fil cenne ve Ebu Ubeyde ibn Cerrah fil cenne." Peygamber sallallahu aleyhi ve sellem deyir ki, 10 nəfər cennetlikdir. Ebu Bekir cennetlikdi, Ömer cennetlikdi, Osman cennetlikdi, Ali cennetlikdi, Talha cennetlikdi, Zübeyr cennetlikdi, Ubeyd ibn Abdurrahman ibn Avf cennetlikdi, Sa'd ibn Ebu Vakkas cennetlikdi, Sa'id ibn Zeyd cennetlikdi, Ebu Ubeyd ibn Cerrah cennetlikdi. Peygamber sallallahu aleyhi ve sellem başka hadisinde buyurur ki: "Vusikum bi taqvallahi ve sem'i ve ta'a." Sizi Allah'tan korkmağı eşidib, emre başçılarınıza eşidib itaat etməyi tövsiyə edirəm. "Ve in kana abdan habashiyan mujdi'an." Hətta o de başçınız qulağı kəsilmişdir, Həbəşi qul olsa belə. فَإِنَّهُ مَنْ يَعِشْ مِنْكُمْ فَسَيَرَ اَخْتِلَافًا كَثِيرًا فَعَلَيْكُمْ بِسُنَّةِ وَسُنَّةِ خُلَفَاءِ الرَّاشِدِينَ الْمَهْدِيِّينَ. Kim ki məndən sonra yaşayacaqdır, sizdən sonra yaşayanlar deyir, çoxlu ixtilaflar görəcək, sizə deyir, öz sünnətimi və Raşidi xəlifələrimin hidayət yolunda olan Raşidi xəlifələrimin sünnətimi tövsiyə edirəm. فَتَبَسَّكُ بِهَا. Ondan möhkəm yapışın. وَعَضُّ عَلَيْهَا بِالنَّوَاجِذِ. Onun azı dişlerinizle yapışın. Ve iyyakum ve muhtesedül umur. Sizi biddetten çekindiririm. Fe inne kulle muhtesedün bid'a. Çünkü her bir yenilik bid'ettir. Sizi yenilikten çekindiririm. Çünkü her bir yenilik bid'ettir. Ve kulle bid'etun dalale. Ve her bir bid'et de ne diye zelalettir. Hadisi İmam Ahmed Müsned'inde, Ebu Davud Sünen'inde, hemşen Tirmizi, İbn Mace rivayet edilmiştir. Hemçinin Muvarid-i Zamanında 102 numaralı hadisdir. Hadis sahihdir. Allah Resulü sallallahu aleyhi ve sellem başka hadiste diyor ki: "La tasubbu ahadan min ashabi fe inna ahadakum law anfaqa misla uhudin zahaban ma adraka mudd ahadihim wala nasifa." Hadis Buhari Müslim'de gelir ki Peygamber sallallahu aleyhi ve sellem diyor ki: "Benim sahabelerimden hiçbirini sövmeyin. Çünkü sizden biriniz Uhud dağı boyda kızıldan sadaka verseniz onların verdiği bir avuca hatta onun yarısına bile çatabilmez." Başka hadiste Peygamber sallallahu aleyhi ve sellem diyor ki: "İftaragat el-Yahudi ala 71 firqa ve iftaragat el-Nasara ala 72 firqa ve teftarig ummet ala 73 firqa kulluhum fi nar illa firqa wahida. Qalu ve men hiye ya Rasulullah? Qala ma ana alayhi ve ashabi." Tirmizi'nin rivayet ettiği, Şeyh Albani'nin sahihleştirdiği hadiste, hemşin İbn Mace, İbn Abi Asim fi Sunne kitabında, Abdülkahir el-Bagdadi Firak kitabında rivayet ile hadiste Peygamber sallallahu aleyhi ve sellem diyor ki: "Yahudiler 71 firqeye bölündüler. Nefraniler 72 firqeye bölündüler. Benim ümmetim ise 73 firqeye bölünecek. Onların hamısı cehennemdedir birinden başka." Soruşurlar ki: "Ya Resulallah, o bir firqe kimdi?" Deyir: "Mən ve benim sahabelerim yoluyla gedem." Yani bu da sahabelerin fəzilətinə dalalet edir. Sözsüz ki sahabelerin üstünlüyünə, onların başkalarının daha üstün olmasına dalalet edilir. Çünkü onların yoluyla gitmek insanı o azmış firqelerde olmaktan koruyor. Ve ba'd fe hada cüz'un latifun fil ilam bi aqvali Cafer es-Sadiq ve abih ve ecdadi. Bundan sonra Peygamber sallallahu aleyhi ve sellem sözlerini bilenden sonra istedi ki İmam Cafer es-Sadiq'in ve hemçinin onun atasının ve onun babalarının Ebu Bekir ve Umar'ın fazileti hakkında dediği bir neçe sözlere bakaq. Bunlardan birincisi Ali bin Abi Talib radiyallahu anh'ın Ebu Bekir ve Ömer radiyallahu anhüm hakkında dediği Ehl-i Sünnə mənbələrində olan bəzi rivayətlərə baxaq. İbrahim Nəxai deyir ki: "Qala daraba Alqama ibn Qays hadal minbar və qala xatabana Aliyyir alə hadal minbar fəhamid Allah və əsmə aleyhi və zəqrə mə şəəə en yəzkürə və qal inna xeyrə nəsək kənə bədə Rasulullah səsələm Ebu Bekir thümə Ömer thümə əhdəsənə bədəhümə əhdəsən yəqdilləhu fiyhə. Hadis İmam Ahmed'in Müsned'inde, hemşin Asbahane fi Fadail-i Sahabe kitabında ve isnadı da sahihti. İbrahim Nakhay diye ki, bir gündür Alqama ibn Qays rahimahullah der, minbere der, elle vurdu ki, bize bu minberden Ali radiyallahu anh'a der, hutbe verdi, Allah hem sana illedi, sonra da istediğini diyenden sonra ahırda dedi ki, bu ümmetin der, insanların en hayırlısıdır. Allah Resulü'nden sonra deyir, Ebu Bekir idi, sonra Ömer idi, sonra deyir, onlardan sonra deyir, çox şeylər törətdik deyir biz deyir, Allah da deyir, Allah'ın qəza qədərindən deyir, çox şeylər törətdik. An Vahbi Es-Suvai qala xatabana Aliyyun, fəqal, min mən xeyri
هذه الأمة بعد نبيها؟ فقلت أنت يا أمير المؤمنين. قال لا، خير هذه الأمة بعد نبيها أبو بكر ثم عمر، وما نبعد السكينة على لسان عمر. ديشي وهبي سواي ديشي بيجند علي رضي الله عنه بزده خطبه بلردير soruşdu ki, bu ümmətin ən xeyirlisi, peyğəmbərindən sonra ən xeyirlisi kimdir? Mən dedim ki, ey Əmir el-Müminin, sənsən. Bu ümmətin ən xeyirlisi sənsən. Dedi, yox, ümmətin ən xeyirlisi peyğəmbərindən sonra Əbu Bəkirdir, sonra Umardır. Həmçinin Muhammed ibn Hanafiyyə, Əli radiyallahu oğlu, Muhammed ibn Ali ibn Əbi Talib. Ona necə Muhammed ibn Hanafiyyə deyirlər? O, Yarmuq döyüşündə, Yamama döyüşündə ki, Əli radiyallahu anh, orada cariyyət olur, cariyyə ilə evlənir, sonra ondan bir oğlu olur. O da Hənif qəbiləsindən olur. Yəni, adını Muhammed qoyur, Ali radiyallahu anh oğlunun adını. Ona görə də oğlunu o qəbiləyə nisbət edilərək deyirlər, həmişə Muhammed ibn Hanafiyyə deyə çağırırlar. Deyir ki, qultu li Ali, atama dedim ki, ya əbətə, eycün nəz xeyru bədin nəbi, qalə Əbu Bakır, qultu thümmə mən, qalə thümmə Umar. Dedim, ey atam, ey atacan, bu ümmətin peyğəmbərindən sonra ən xeyirlisi kimdir, dedi Əbu Bəkir. Dedim, sonra kim? Dedi Ömər. Bu rivayəti də həmçinin İmam Əhməd Fadal kitabında rivayət edilib, həmçinin hədisin əsli Buxaridədir. 3671 nömrəli hədisdir. An Süveyd ibn Ghaflə qalə Ali ibn Əbi Talib radiyallahu anhu, lə əcidu əhədən yufaddilun alə Əbi Bəkir və Ömər illə və cəllətu həddəl müftəri. Süveyd ibn Alqama deyir ki, Əli radiyallahu anh belə deyildiyini eşitdim ki, deyir, kim məni Əbu Bəkir Ömərdən sütun tutarsa, mənə ona iftira atanındır. Nə ki, indi birisi də şəriətdə iftira atmağın həddi var. Kim ki, böhtən atarsa, ona nə var? Kim bilir hökmünü? Yox. Neçə şallahdır? 80 şallah. İftira atanın deyir, şallahını vuracağım deyir. Kim ki mənə Əbu Bəkir Ömərdən üstün tutarsa, mən ona deyir, iftira atanın deyir, şallahını vuracağım. Rəvayəti Əbu İshaq Siyar kitabında rəvayət edilir. Sinali Səhiyyəti və həmçin İbn Əbi Asim Sünnə kitabında başqa bir 1219 nömrəli hədisdə rəvayət edilir. Həmçin Amr bin Səid deyir ki, qalə Ali radiyallahu anhu, mə ahidə eləyinə Rasulullah s.ə.v. fil imarətə şeyən, və ləkin ara rəyun rəynəhu. واستخلف أبو بكر فقام واستقام ثم ضرب الدين بجيرانه ويعفو الله عمن يشاء ويعذب من يشاء. Deyir ki, Amr ibn Səid deyir ki, Əli radiyallahu anh dedi ki, Allah Rasulü sallallahu aleyhi ve sellem bizə deyir, heç bir dil başçılıq haqqında deyir, heç nə şeydir, vəsiyyət eləmədi. Bu da ki, bəzi batıl fərqələrin iddia elədi ki, Peyğəmbər sallallahu aleyhi ve sellem özündən sonra əlinə xəlifə təyin eləmişdi, mən nə bilim, nə eləmişdi? Açıq aydın Əli radiyallahu anh deyir ki, başçılıq haqqında, rəhbərlik haqqında Allah Rasulü bizə heç nə deyir, vəsiyyət eləmədi deyir. Sadəcə olaraq deyir, bizim öz rəyimiz idi, rəy ilə deyir, seçdik deyir və Əbu Bəkir deyir, xəlifə seçdik. O deyir, gəldi deyir və bunu deyir, haqqı ilə yerinə yetirdi, düzəltdi deyir. Həmçinin Əbu Cuhayfə deyir ki, Səəltu Ali radiyallahu anh, bu həmin rəvayəti, bu rəvayət gəlir, deyim, İbn-Əbi Asim Sünnə kitabında rivayət edilib, 1218 nömrəli hədisi sinadı da səhihdir. Həmçinin Əbi Cuhayfə deyir ki, Səəltu Aliyyən, həl indəkum şeyun mə leysə fil Qur'an? Əbi Cuhayfə deyir ki, Əlidən soruşdum, Əli Bədiyyələrdən soruşdum ki, Quranda olmayan nəsə sizdə başqa bir şey var mı? Eləm-eləm Fatimənin mushafı, mən nə bilim bizdə nəsə var, nələr var? Soruşdum ki, Əlidən ki, sizdə Qurandan əlavə başqa bir şey var mı? Və qalə marrə, leysə indənət, yəni insanlarda olmayan bir şey varmı, yeni bir şey varmı sizdə? Qafə qalə, vəlləzi fələqəl həbb və bərə əzn nəsəmə mə indənə illə mə fil Qur'an illə fəhmən yuqta rəculun fil kitabi. And olsun ki, deyir, toxumu deyə cücərdənə ki, Qurandan başqa bizim əlimizdə heç nə yoxdur. Yalnız Allah Taala'nın bir kişiyə deyir Quran öz kitabını başa düşmək üçün verdiyi fəhmdən, başa düşməkdən başqa. Və mə fis səhifə. Bir də deyir bu səhifədə olanlardan başqa. Qultu və mə fis səhifə. Dedim ki o səhifələrdə nə var? Dedi ki el-aql
ağlı dəlillər, ağıl və fikəkül əsir əsirə razı dinləmək və ən yaqtırə muslimun bi kafir. Müsəlman kafirə görə öldürülür. Bu əllə öldürülmür. Əllə yuqtarul muslim bi kafir. Müsəlman keçdi təkəsən dərslərimizdə, hədislərdə gəlirmi ki, müsəlman kafirə öldürərsə, ona görə öldürülmür. Həmin hədisi Ərəqədən rəvayət edilir. Hədis Buxarədədir, amma bu rivayətin özü də Buxarədədir. Qardaşlar, bu rivayətlərdən sonra işləyir ki, Əli İbn Əbi Talib radiyallahu anhunun Şiə mənbələrində olan bəzi rivayətlərini gətirək, Əbu Bəkir və Ömər haqqında dediyi. Əbu Rədiyyə radiyallahu anhu xilafə, qalə Ali radiyallahu anhu fi xilafət Əbu Bəkir və Ömər mə nasıxı, fətəvəllə Əbu Bəkirin tilkəl umur və səddədə və qarəbə və qtəsəd və təvəllə Ömər l-əmrə fəkənə mardı yəssirə meymunan nəqiyyə. Ali radiyallahu anhu Əbu Bəkir xilafət haqqında, Əbu Bəkir və Ömərin xilafət haqqında deyir ki, Əbu Bəkir hakimiyyətə gəldidir, bu işlərin başına gəldidir, işləri yoluna qoydudir, asanlaşdırdı və orta yol tutdu. Həmçin Ömərdir gəldidir və deyir, razı qalınan birdir, sira bir tarixçə buraxdı özündən sonra. Hədisi Məclisi Bihar Anvarda 33-cü cild 568-ci səhifədə rivayət edilir. Həmçinin an Sadiq, an Əbəyi, an Ali radiyallahu anh, Cəfar Sadiqin atalarına, o da Ali radiyallahu anh rivayət edilir ki, Usikum bi əshabi nəbiyyikum, لا تسبوهم وهم الذين لم يحدثوا بعده ولم يؤوا محدثا ولم يؤذوا محدثا فإن رسول الله صلى الله عليه وسلم أوصى بهم سفر صادق أتلارından o da Ali radıyallahu anh rivayet edici Ali radıyallahu anh bile dediğini rivayet edici ki ben size peygamberinizin sahabelerini vasiyet ediyorum onlardan hiç kimi sövmeyin onlar dine hiçbir yenilik getirmediler onlar hiçbir bidətçiyə sığınacaq vermədilər. Həqiqətən Allah Rəsulü sallallahu əleyhi və səlləm onları bizə vəsiyyət elədi. Onlara yaxşı danışmağı, onların haqqında yaxşı danışmağı vəsiyyət elədi. Həmin rivayəti Əməli Tusi kitabındadır. 332-ci səhifə, həmçinin Biharul Anvarda, Məclisin Biharul Anvarda 22-ci cild 306-cı səhifə, həmçinin Həyatul Qulub kitabının 2-ci cild 621-ci səhifə. Həmçinin qalə Ali radiyallahu anhu an Əbi Bəkr və Umar innəhümə iməməl hüdə və şeyxəl İsləm və muqtədə bihim bədə Rasulillah sallallahu aleyhi səlləm. Ali radiyallahu anhu Əbi Bəkr və Umar haqqında başqa rəvayətdə deyir ki, onlardır hidayət imamları, İslamın şeyxləri və Allah Rasulundan sallallahu aleyhi səlləmdən sonra deyir, tabi olunacaqdır insanlardır. Həmin rəvayəti Nəhcül Balağada 15-ci babda 67-ci səhifədə gəlir və Vaqatı Siffin məsələsində, həmçinin Nəhcül Balağanın şərhində 1-ci cild 31-ci səhifədə gəlir. Tehran çapı 1-ci nəşr. Bu həmçinin bu rivayət ondan sonra çıxdı. Mən yerimizdə Tarxis-i Şafi kitabının Tusinin Tarxis-i Şafi kitabının 2-ci cild 428-ci səhifəsində gəlir. Yəni bu Əli radiyallahu anhu sözü Tusinin Tarxis-i Şafi kitabının 2-ci cild 428-ci səhifə. Əli radiyallahu anh bu sözü isə bayaq dediyimiz mənbədə gələn sözü isə budur ki, Əli radiyallahu anh deyir ki, Əbu Bəkir Ömər haqqında və ləamri innə məkanəhumə fil-İsləm azim və innəl musabə bihim ləcərəhə fil-İsləm şədid və rahiməhumullahə və cəzəhumə bi əhsənə mə amilə. Əbu Bəkir Ömər haqqında deyir ki, and olsun ki, deyir, onların İslamda məkanı deyir, İslamda yeri deyir, çox böyükdür, deyir. Onların deyir, haqqında danışan deyir, onları pisləyəndir. Artıq İslamı deyə yaralanmış olur. İslamı deyə ağır yara vurmuş olmuşdur. Allah onlara o hər kəsinə rəhmət eləsin. Və onlara deyir, Allah onlardan razı qalsın. Həmən bu dediyim, rivayətçi bayaq dediyimiz mənbədə, yəni Nəhcül Balağanın 15-ci bab 67-ci səhifədə Siffin hadisəsində, həmçinin Nəhcül Balağanın şərhində 1-ci cild 31-ci səhifədə, Tehran çapı 1-ci nəşr. Həmçinin ləmmə aradə Umar radiyallahu anhu الشخوص بنفسه لقتال الفرس استشار علي رضي الله عنه فقال له فإنك إن شخصت من هذه الأرض انتفض عليك العرب من أطرافها وأقطارها حتى يكون ما تدعو وراءك من الأورات هم إليك مما بين يديك إن العاجم إن ينظر إليك يقولون هذا أصل العرب فإذا قطعتموه استرحتم فيكون ذلك أشد لكلبكم عليك وطعمكم فيك. Əli radiyallahu anh, Ömər radiyallahu anh, Əli radiyallahu anh məsləhət istəyəndə ki,
Rumlara qarşı döyüşəkmi? Belə istəxil, farslara qarşı döyüşəkmi? Ömər radiyallahu anh özü iştirak eləmək istəyir. Həzrə radiyallahu anh razı olmur ki, çünki deyir, onlar deyir, əcəmilər deyir, sənə deyir, ərəblərin əsli kimi baxırlar deyir. Onlar bilirlər ki, səni öldürməklə deyir, onlar deyir ki, əgər biz Öməri öldürsək, rahatlaşacaq. Yəni, o, Əli radiyallahu anh deyir ki, sən getmə, çünki sən əsilsən, sən asassan. Həm bu da Nəhcül Balağa da gəlir, 257-ci səhifədə, Mizan kitabı 15-ci cild 160-cı səhifə, Biharul Anvarda 40-cı cild 193-cü səhifə. Həmçinin, ləmmə qüsilə Umar radiyallahu anhu və kuffinə dəxilə Aliyyun radiyallahu anhu fəqalə mə aləl ardı əhədun əhəbbə iləyyə ən alqallaha bi sahifətin həzəl musci ey əl-məqfun. Deyir ki, Umar radiyallahu anhu şəhəd olanda ki, yuyulur kəfənləndiyi zaman Ərə radiyallahu anhu içəri gelir, deyir ki, yer üzündə deyir, mənimdir ən istədiyim adam ki, deyir ən istədiyimdir İnsan deyir, görüşməyə ən istədiyim, arzuladığım adam deyir, bu insan idi deyir. Yəni, onların arasında məhəbbət, yəni çox bağlı olubdur, çox güclü olubdur. Bu İrşad-ı Qulub kitabında, 336-cı səhifədə, həmçinin Məanil Əxbar kitabında, 411-12-ci səhifədə, həmçinin Məclisinin Biharlı Anvar kitabında, 10-cu cild, 296-cı səhifədə, 28-ci cild, 105-ci səhifədə. Yəni, burada inşallah... Mən Aqval Həsən radiyallahu anhın mümaraciə şiyə. Şiyə mənbələrindən Həsən radiyallahu anhın sözləri barədə oxuyaq. Qanın Həsən ibn Abud Ali radiyallahu anhına yuvaqqır Əbu Bakr və Umar radiyallahu anhına ilə həddin ən cealə min ihdə şurutu alə Muaviyyə ibn Əbu Sufyan radiyallahu anhına innəhu ya'məru və yahkumu finnəs bi kitəbi illə və sirətü xulafəə rəşidin və finnüsqətül uxrə xulafəə salihin. Həmçin Əli radiyallahu, Əsən radiyallahu anhı, Əbu Bakr radiyallahu anhı çox, onları çox sevərdi. Əbu Bakr onları çox sevərdi, onlara çox hörmət qoyardı. Hətta hörmət o dərəcəyə çatdı ki, o Muaviyyə radiyallahu anhı sülhə gedəndə, sülh bağladığı zaman, sülhün şərtlərindən biri də nə idi? Muaviyyənin qabanı şərt qoydu ki, sən Allahın kitabınla hökum verəcəksən insanlar arasında. Və həmçinin Raşidi xəlifələrin, Əbu Bakr, Ömər, Osman, Əli, onların sirasında, onların sünnəti ilə hökum verəcəksən. Həmin rivayəti Muntəhər Əməl kitabında 2-ci cild 212-ci səhifədə Tehran çabı 2-ci cild 212-ci səhifədədir. Həmçinin Hüseyin ibn Əli radiyallahu anhın İmam Hüseynin Əhl-i Sünnə mənbələrində Əhl-i Beytdən olan bu insanın Əbu Bakr və Ömərin əlaqəsi haqqında təzəvvəcə Hüseyin ibn Ali min Hafsə bint Abdurrahman ibn Əbu Bakr əs-Siddiq radiyallahu anh. İmam Hüseyin radiyallahu anh Əbu Bakr radiyallahu anh'ın oğlu Abdurrahmanın qızı Hafsə ilə evlənmiş. Yani Əbu Bakr'ın nəvəsi ilə evlənmişdi. Hazır fil əbləğ minəl qovl lənə musahara lə tətim illə bir rəğbətə maal məhəbbə. Çünki qohum bu deyir sözdən onların Əbu Bakr Ömərin haqqında nəsə deməkdən daha üstündür. Görürsən mi? Belə var, əməllə eləyəsən, belə sözlə deyəsən. İnsan qohum olmağa kimlə qohum olur? İstədiyi, meyli olduğu insanlarla qohum olur. Yəni, Hüseyin radiyallahu anh, Əbu Bakr'ın nəvəsinlə evlənməyi açıq aydın onların arasında məhəbbətə bir dəlildir. Həmin rivayəti İbn Səd Təbaqat kitabında 8-ci cild 468-ci səhifədə rivayət edir. Həmçinin Zeynül Abidinin Əhlüsünnə kitablarında dediyi sözlərindən və sizə İbn-i Abdin'in adı Ali bin Hüseyin olur. Hüseyin radiyallahu anh'ın oğlu olur Ali. Söylə Ali bin Hüseyin keyfə kənət mənzilət Əbu Bakr və Umar ində Rasulullah s.a.v fəşara biyədihi iləl qabr thumma qalə bi mənzilətihimə ma hussa'a min hussa'a. Soruşurlar ki, Zeyn-i Abdin'dən soruşurlar ki, Əbu Bakr'ın Ömərindir, Allah Rasulü s.a.v yanında bir hürməti nə tərəydi? Əlinlə qəbrə işarəliyə ki, o açıq aydın dəlildir. Bu gözünüzün qabağındadır, yəni onların dərəcəsini tərək. Yəni Allah Rasulü s.ə.v yanında bugünkü kim dəfin olunur? Əbu Bəkər və Ömər dəfin olunur. Yəni, bu onun dərəcəsi buydu. Bir yerdə idilər yəni. Həmçinin bu rəvayəti İmam Məhməd Fadal kitabında rəvayət edilir, həmçinin Zühd kitabında rəvayət edilir, həmçinin Zəhəbi Siyar-ı Aləm Nübələ kitabında getirir. Həmçinin qardaşlar Əli bin Hüseyin Həmzeynəl Abidinin
Şiyə mənbələrində olan rivayətlərindən Ərdəbil kitabında gətirir ki, "Ənna nəfərə minə əhl-Iraq qadimu əleyhi fəqalu fi Əbu Bəkr və Umar və Osman rəziyallahu anhum. Fəlamma fərəğu min kəlamihim qalə lahum: Ələ tuxbirun əntumul mühacirun əvvəlun əlləzina uxricu min diyarihim və əmvalihim yəbtəğuna fəzlən min Allahi və rədvanan və yansurun Allah və rəsulə ulaikə humus sadiqun." Ərdəbil Keşfül Ğumme kitabında gətirir ki, Şiələr Möhtədər kitablarından da 2-ci cild 78-ci səhifədə gətirir ki, bir dəstə adam deyir, İraq əhlindən bir dəstə adam deyir, İmam Zeynəl Abidinin yanına gəldilər və onun yanında başladılar Əbu Bəkir, Ömər və Osman haqqında pis sözlə danışmağa. Onun təvarı təhqir eləməyə. Sarandan sonra deyir, onlara dedi ki, mənə xəbər verin, mənə deyin görüm, siz o Quranda adı çəkilən, Həşr surəsində adı çəkilən o mühacirlərsinizmi ki, Allah təala deyir ki, el-mühacirun el-evvelun, ən birinci mühacirlər ki, hansı ki, öz diyarlarından, yurtlarından çıxardıldılar, mal dövlətlərindən tərk olundular, onlar Allahın rizasını və fəzilətini axtardılar, Allaha və onun arasında yardım elədilər. Ulayke humus sadiqun, və doğru danışanlardır, sadiqlərdir, onlardır. Allah təala mühacirlər haqqında Həşr surəsinin 8-ci ayəsində buyurur. Həşr surəsinin 8-ci ayəsində gəlir. Həmin ayə gətirir, bunlara deyir ki, siz onlardansınızmı? İraq əhlinə deyir. Qalu lə, dedilər ki, yox, biz onlardan deyik. Mühacir deyik biz. İkinci sual verir. Qalu fə əntumul ləzina təbəvvəuddara vəl imanə min qablihim yuhibbunə mən həcərə iləyhim və lə yəcidunə fə sudurihim həcətə min məutu və yuqsirunə alə ənfusihim və ləv kənə bihim xasasa. Yoxsa siz o kəslərdənsinizmi ki, deyir, onlar deyir, onlara deyir, imanla hicrat eləyən sığınacaq verdilər deyir. Onlara hicrət edənlərə deyir, sığınacaq verdilər. Onlara hicrət edənləri sevdilər və öz nəfslərində onlara qarşı heç bir sıxıntı duymadılar və onları öz nəfslərinin üstün tutdular. Hətta özləri kasıb olsalar belə, özlərinin ehtiyacları olsa belə. Bu da Həşr surəsinin 9-cu ayəsidir. Qalu lə, onlardan döyük deyir. Yəni soruşur ki, Zeynəl Abidin soruşur ki, siz mühacirlər haqqında ayə gətirir ki, siz onlar bu mühacirlərdənsinizmi? Deyir, yox. Ansarlar arasında haqqında olan ayı getirdi ki, siz ansarlardansınız mı? Deyir, yox. Deyir, o zaman Zeynəl Abidin deyir ki, qalə əmə əntum fəqəd təbərrətum ən təkunu min əhədi həzinəl fəriqin və ənə uşhidu ənəkum ləstum minəl-ləzina qalə Allah fihim və ləzina cəhu min bədihim yəqulun Rabbana əqfir lənə zunubənə Rabbana əqfir lənə və yəkvanin ləzina səbəqlə bil imanə və lə təcəal fi qulubinə qillə lillədina əmənu əl-əyə uxrucu anni fəalə Allah bikum. Deyir ki, siz deyir, artıq deyir, o ki, insanlar haqqlansınlardan uzaq durdunuz, onları söydünüz. Hasıl ki, bu ayə bir mühacirlərə aiddir, bir ansarlara aiddir. Siz o mühacir və ansarlara dil uzatdınız. Onlardan uzaqsınız. Və mən də şahid deyirəm ki, siz deyir, Allah talanın deyir, bu ayəsi altında olanlardan deyirsiniz ki, Allah talan 10-cu ayda buyurur ki, وَالَّذِينَ جَاءُ مِنْ بَعْدِهِمْ Onlardan sonra gələnlər nə deyərlər? يَقُولُونَ رَبَّنَا اغْفِرْ لَنَا Ey Rəbbimiz bizi bağışla və ixvan iləlləzinə səbəqunə bil iman bizi imanında qabaqlamış qardaşlarımızı bağışla və lə təcəli fi qulubinə illə lilləzinə əmənu və iman gətirmiş qardaşlarımıza qarşı qəlbimizdə kin cüdürət yaratma. Yəni Allah təala Həşr surəsində oxusanız inşallah tərcüməsini görəcəksiniz ki 8-9-10-cu ayələrində 3 ayə darbada ardıcıl olaraq Allah təala o ayələrdə 3 sinif haqqında danışır. 3 fəzilətli, xeyirli insanlar haqqında danışır. Birinci kimlərdir? Mühacirlər. Onları tərifləyir. Onları nə adlandırır? Sadiqlər adlandırır. İkinci, ənsarlar. Üçüncü insanlar da mühacir və ənsarlardan sonra gələnlərdir ki, Allah deyir ki, o kəslər ki, onlardan sonra gələrlər. Deyirlər ki, ey Allahım, bizi bağışla və bizi imanda qabaqlanmış qardaşlarımızı bağışla. O qəriblərimizdə onlara qarşı bir künküzərat yaratma. Bu nəyə göstərir? Bu göstərir ki, yəni bu insanlar xeyirdir. Onlara dil uzatmaq nədir? Künküzərat yaratmaq qəribdə nədir? Quranın xəstəlikdir. Quranın qadağan elədiyi şeylərdəndir. O zaman deyir ki, çıxın deyir mənim yanımdan sizi bir görməyim. Həmin rivayətə dedik ki, Ərdəbili Kəşfül Ğumme kitabında 2-ci cild 78-ci səhifədə rivayət edir. Yəni, bunu inşallah Zeyd ibn Ali'nin qövülləri var və başqa imamların qövülləri var. İnşallah bu da gələn dərslərimizdə bu barədə oxuyaraq. Subhanakallahumma hamdika la ilaha illa anta subhanaka inni kuntu minəz zalimin.